Abi əziz dostlar, biz bugün sizinlə təcrübə aparacaq. Bunun üçün bizə bu qədər sirkə, bir butulka, bir şar və soda lazımdır. Mən bir şarın içində 2 qaşıq, çay qaşığı soda tökmüşəm. Biz indi bu şarı butulkanın başına keçirdəcəyik. İndi buna diqqət yetirin. Biz sodanı sirkənin üzərinə əlavə edəcəyik və şar köpəcəyik. Şar köptü. Gələn təcrübələrdə görüşənədək.